İlham kardeşimle devam eden inkişafla Azerbaycan bölgede bir cazibe merkezine dönüştü. У него много достоинств. Про юбилеров всегда так говорят, но тем не менее, главная цель его жизни заключается в том, чтобы его стране было хорошо. Государства становятся успешными, если в трудные времена их возглавляют энергичные, мудрые лидеры. В годы независимости Азербайджан развивался не в простых условиях. Prezidentlik dövrünün ilk dördülü harici seferlerin sayı aynı zamanda coğrafyası bakımından en intensifiydi. Kardeşliğimizi stratejik ortaklık seviyesine ulaştırdık. Bu Avrupa tabii gaz pazarına çok büyük etki etti. Biz belalahlere çok önem veririk. Rezultat его трудов на посту президента это благопроцветание азербайджанского народа. İqtisadi müstəqilliyin verdiyi güc siyasi müstəqilliyin möhkəmləndirilməsinə xidmət edir, ölkənin bir nömrəli probleminin həllini də yaxınlaşdırır. Politическая мудрость президента Алиева способствовала в том числе тому, чтобы боевые действия были прекращены. Döyüşdə iştirak edənlərin mütləq əksəriyyəti 2003-cü ildə mən hakimiyyətə gələndə uşaq olan insanlar. Azərbaycanın yaratdığı reallıq Cənubi Qafqaz regionunda proqnozlaşdırıla bilən siyasi mühit. İndi bölgənin yeni inkişaf xəritəsi formalaşmalıdır. Bax, budur reallıq. Prezident, təkrarsız diplomatiya, 24 dekabr. Saat 12'de.